Bismillahirrahmanirrahim. Hər kəsi salamlayıram. Qərb fəlsəfəsi tarixi söhbətlərimizi davam edirik. Keçən dəfə də dedik ki, biz bugündən yeni bir filosof və fəlsəfi cərəyanı haqqında söhbət edəcəyik. O da Aristoteldir. Aristotel tarixdə ən ciddi və ən əsaslı filosoflardan biridir və ümumiyyətlə demək olar ki, tarix, fəlsəfə tarixi Yunandan sonra təbii ki, Yunanda mövcud olan fikirlərə görə təyinlənir və Yunanda da Platon və Aristotelin fikirlərinə görə sonradan fəlsəfə cərəyanı davam edir dünyada və tarixin. Həm istər orta əsrlərdə və orta əsrlərdən sonra yeni dünyada. Demək olar ya bəzən fəlsəfi düşüncələr ya Platon düşüncəsi təməli üzərindədir, ya Aristotel düşüncəsi təməli üzərindədir. Əlbəttə, bəzən görür hardasa Yunandan öncəki təfəkkürədə, Heraklit təfəkkürə, eksistensialistlər belə yəni görünür ki, eksistensialistlər Yunandan, antik Yunan və Sokratdan öncəki fəlsəfi cərəyana da bəzən qayıdırlar. Amma hər halda Platon və Aristotelin fəlsəfə dünyasına təsiri təbii ki, həddindən artıq çoxdur. Belə deyərdim ki, və təbii ki, tarix, fəlsəfə tarixində də belədir ki, ümumiyyətlə Aristotel Yunan fəlsəfəsinin xətmi sayılır. Yunan fəlsəfəsinin sonu sayılır. Aristotel ilə Yunan fəlsəfəsi sona çatır. Və demək olar, Aristoteldən sonra tam milada qədər bu eramızın başlanğıcı müddətə qədər, hardasa 300 ilə qədər və eramızdan sonra, miladdan sonra 300 il boşluq, yəni o fəlsəfi dünyada boşluq sayılır, yəni helenizm və hər hansısa bir ciddi fəlsəfi təfəkkür meydana gəlmir Aristoteldən sonra. İndi haqqında sonralar, yəni qısa da olsa haqqında işarə edəcək və eramızdan 300 il sonra orta əsrlərin başlanğıcıdır. Təbii ki, orta əsrlər müəyyən bir fəlsəfi təfəkkürlə başlayır və orta əsrlər ta 14-15-ci əsrə qədər, 1000 il təbii ki, 1000 il, 1300-cü ilə qədər hardasa təxmini olaraq, indi inşallah sonralar danışdıqda dəqiqliyi ilə işarə edəcək. Orta əsrlər davam edir və orta əsrlərdən sonra yeni dünya və yeni fəlsəfi cərəyanlar meydana gəlir. Yəni, demək istəyirəm ki, amma Aristotel, Yunan dedikdə, çünki əvvəl də biz fəlsəfə tarixi haqqında söhbət etdikdə dedik ki, fəlsəfə tarixində bir neçə mərhələni, yəni Yunan fəlsəfəsi, orta əsrlər və yeni dünya və müasir bir dünya ya 4, ya 3, ya 4 mərhələyə bölürük. Yəni, bu mərhələdən birinci mərhələ, yəni Yunan fəlsəfəsi Aristotel ilə tamamlanır. Aristotelin bu günləri mən biraz əsərləri haqqında və həyat səhifəsi haqqında söhbət eləmək istəyirəm. Sonraki dərslərimizdə fikirləri ilə tanış olacaq təbii ki, inşallah. Ümumiyyətlə, Aristotel 17 yaşındaykən Afinaya gəlir və bilirik ki, Yunanda Afina Akademiyanın mərkəzidir. Platon Akademiyası Afinada yerləşirdi, Aten deyilir. Və Platon Akademiyasının əsas mərkəzi, yəni mərkəzi Afinada idi və Aristotel öz yerindən, ki tarixdə Stagira deyilir, Yunanın şimal tərəfindədir. Gəlir, yəni köçür Afinaya və orada akademiyaya daxil olur 17 yaşında və hardasa 37 yaşına qədər. 37 yaşına qədər akademiyada çalışır və 37 yaşında Aristotel 37 yaşında olduğu o 37 yaşında Platon dünyasını dəyişir
Platon dünyasını dəyişəndən sonra akademiyanın sədirliyi Platonun bacısı oğluna verilir və Platon akademiyanın sədarətini və rəhbərliyini Platonun bacısı oğlu ki tarixdə belə deyilir Sfaosipos adında şəxs akademiyanın sədirliyini öz öhdəsinə alır və Aristotel akademiyanı 37 yaşında tərk edir. Müxtəlif sözlər var bu haqda. Bəziləri hesab edirlər ki, Aristotel akademiyanın sədirliyi yəni sədirliyi arzusu ilə yaşayırmış güya, çünki ona verilmir, tərk edir. Bəziləri bu cür edirlər, bəziləri hesab edirlər ki, ümumiyyətlə, Aristotel, yəni akademiyada Aristotel nəzəriyyələr qəbul olunmurdu. Aristotel bilir ki, Platon nəzəriyyələrinə tam zid mövqeydə təbii ki, iştirak edən şəxsiyyətdir. Platon ideyalar nəzəriyyəsinə tam əks bir nəzəriyyə meydana gətirir. Ona görə tərk edir, amma hər halda yəni akademik və elmi müxalifətlərə və münaqişələrə rəğmən Platonun Aristotel olan sevgisi həddindən artıq sonsuz idi və həmçinin Aristotelin Platon olan sevgisi həddindən artıq sonsuz idi. Bunu yəni həm Aristotel çox səhviyyə metafizikada ya da Nikomaxos əxlaqında Platona olan sevgisindən bəhs edir və Platonu çox böyük bir şəxsiyyət kimi qələmə verir. Və maraqlı bundan ibarətdir ki, Platon da həyatında hətta akademiyanı tərk etdiyi öz zamanında akademiyada Platon özü başçı olaraq sədr və Platonun başında dayanan bir zamanda Platon akademiyanı tərk edib harasa müvəqqəti olaraq getdikdə həmişə deyərdi ki, buranı ağıl idarə edəcək. Ondan soruşduqda ki, ağıl kimdən ibarətdir? Qeyd edir ki, ağıl Aristoteldən ibarətdir. Yəni, mən olmadığım müddətdə mütləq Aristoteldir ki, akademiyanı idarə etməlidir. Yəni, Platonun Aristotelə olan sevgisi və hissi həddindən artıq yüksəkdir. Nə isə, amma hər halda 37 yaşında Platon dünyasını dəyişdikdən sonra Aristotel akademiyada qalmır, akademiyadan tərk edir akademiyanı və birinci yoldaş, həyat yoldaşı dünyasını dəyişir, digər bir xanımla həyat qurur Aristotel və o xanım da hardasa O zamana görə, yəni belə deyək, kəniz və yaxud qul sinifinə aid biri idi və Afinanın qanunlarından biri bundan ibarət idi ki, əgər hər hansısa bir insan, hər hansısa bir qulu alarsa, onu azad etməlidir və Aristotel bunu məqsədə uyğun hesab etmir. Təbii ki, o zamana aid olan bir adət ənənədir. Yəni, Aristotel hesab edirdi ki, o zamanda belə idi ki, qula azad etmək ona uyğun bir əməl deyil. Əksinə, onu o cürdən olaraq saxlamalısan, ona görə azad etmir və hər kəs azad etməsəydi, həyat qurduqdan sonra qulu azad etməsəydi, Afinanı tərk etməli idi. Ona görə məcbur edirlər Aristoteli ki, Afinanı tərk eləsin və Aristotel də razılaşır, öz həyat yoldaşını o qulluqdan azad etmir, amma Afinanı tərk eləyir və bilir ki, tarixdə Aristotel Makedoniyalı İskəndərin müəllimidir. Bu da İskəndərin atasının xahişi ilə Filipin xahişi ilə baş verir və Filip Aristoteldən xahiş edir ki, oğlumu təlimləndir, oğluma müəllim ol, öyrət ilən oğlumu. Aristotel də qəbul edir şəxsi İskəndərin Aleksandr, yəni Makedoniyanın Aleksandrını, yaxud İskəndər belə deyək, İskəndərin müəllimi olur Aristotel və Aristotel Afinanı tərk etdikdə İskəndər yaxın bir yerdə yəni Afinaya yaxın bir yerdə bir bağ bağışlayır Aristotelə
Ve Afina'dan biraz fasilede Lokyum deyilen bağışlayır Aristotel'e, ve Aristotel orada yerleşir. Demek olar ki bundan sonra elmi faaliyetlerini Lokyum'da devam ettirir. Lokyum indi belə deyirlər. Mən, yani təbii ki hiç gezmemişim, görmemişim, ama belə deyirlər ki Lokyum indi hal-hazırda Yunan'da belə deyir, dövlət evinin yaxınlığında yerleşir. Yani herkes orada deyəsən bırakılmır. Yani prezidentin sarayının yaxınlığında bir yerdir. İndi hal-hazırda deyəsən belədir. Ama her halda yani Afina'nı tərk etdikdə İskender Lokyum adlanan bağı Aristotel'e bağışlayır. Aristotel öz xanımı ilə, öz həyat yoldaşı ilə orada həyatına davam edir və bütün elmi fəaliyyətlərini orada demək olar qurur və demək, sonradan da hətta həmən yer Lokyum adlı yer özü yeni bir akademiyaya çevrilir. Ariston'un bir oğlu, yani hayatta bir oğlu, yani iki evladı var imiş. Bir oğlu, bir kızı. Kızı birinci hayat yoldaşından ve oğlu ikinci hayat yoldaşından da oğlunun adı bunlar demektir. Çünkü eserlerinde sonra təsirlidir bunlar. Əhəmiyyətli de ona göre. Oğlunun adı Nikomakhos'du. Aristotelin tam atasının adına uygun. Aristotelin atasının adı da Nikomakhos'du. Oğlunun adını da Nikomakhos koyur ki sonradan dünyada əxlaq cərəyanında təsir qoymuş kitabın əsas adıdır. Nikomakhos əxlaq. Nikomakhos əxlaqı demək olar Aristotelin əxlaq dünyasına, əxlaq elminə, əxlaq fəlsəfəsinə bəxş etdiyi əsas kitabdır. Əlbəttə, Eudaimos adlı bir diğer bir əxlaq kitabı da var. İşarə eləyəcəm. Əsərlərində işarə eləyəcəm. Eudemus. Bəli, Eudemus. Ola bilsin ki, düzgün mən tələffüz etmədim. Təkrar edirəm. Eudemus adlı digər bir əxlaqi kitabı da var. Amma demək olar tanınan, dünyada tanınan əxlaqi əsəri, əxlaq sahəsində yazdığı əsər Nikomakhos əxlaqıdır. Və Nikomakhos əxlaq əsəri oğlunun adıyla tam oğluna həsr edib və oğlunun adını öz kitab əxlaq əsərinə qoyur. Hər halda və son təbii ki 62 yaşında Aristotel Lokyomu tərk edir. Yunanda qatma-qarşılıq, siyasi həc-məclik, çətinliklə problemlər yaranır. Və Aristotel Afinanı tərk etmir, ümumiyyətlə Lokyomu qaldığı yeri var. Afinanı ümumiyyətlə tərk etmə məcburiyyətində qalır və Xalkisə səfəri. Xalkis Aristotelin anasının oradaymış və anasının yanına gedir. Xalkisə məntəqənin adıdır və Xalkisə getdikdə yolda çox ciddi şəkildə xəstələnir və Xalkisə çatdıqda 62 yaşında dünyasını değişir. Aristotelin ümumi belə deyək həyat səhifəsidir ki istədim ona işarə eləyək. Həddindən artıq yəni İslam sonradan İslam fəlsəfəsində böyük təsirə malik şəxsiyyət, Qərb fəlsəfəsində həmçinin sonradan orta əsrlərdə böyük bir dərin təsirə malikdir. Əlbəttə orta əsrlərdən sonra biraz bir yanəliklə Aristotel fəlsəfəsinə yanaşılır. Sonra yeri gəldikdə ola bilsin deyim hansı səbəblərə görə belədir sonradan qeyd edeceğim. Ama İslam fəlsəfəsində bilirik ki peripatetik fəlsəfi cərəyanın sonradan yaranması Aristotel fəlsəfəsində tam uyğun olaraq bu cərəyan yaranır ki bunların əsasında Farabi dayanır, İbn Sina dayanır. Biz İbn Sina'ya baxdıqda əsərlərində çox möhtəşəm, yüksək səviyyədə Aristoteli yad edir. Hazəl Əzim cümləsiylə bu böyük və bu dahi birinci müəllim, hətta ad çəkmir Aristo, Aristotel olaraq bəzən İbn Sina ad çəkmir. İbn Sina həmişə xoşdur ki, ehtişamla Aristoteli yad edir ya o böyük
kəlməsiylə və yaxud da birinci müəllim olaraq Aristoteli yad edir. Birinci müəllim haqqında deyəcəm nəyə görə birinci müəllim deyilir. Bu Aristotelin həyat səhifəsi elə bilirəm bu qədər kifayət edir. Əsərlərinə gəldikdə Aristotelin əsərləri həddindən artıq çoxdur. Əlbəttə Aristotel öz zamanında əsərlərini tənzimləməyib. Aristoteldən sonra sonrakılar Aristotelin əsərlərini tənzimləyirlər. Yəni Teofrastos adlı şagirdi, birbaşa şagirdi yox, şagirdinin şagirdi. Teofrastos adlı şagirdi Aristotelin əsərlərini tənzimləyir və daha sonra hətta əsərlərinin adlanması da bəzən bəzisi Aristotelin özünə görədir, bəzisi Aristotel adlandırmayıb əsər. Məsələn, metafizika əsərinə Aristotelin öz verdiyi ad deyil o elmə. Sonradan yəni Rodoslu Andronikos adlı şəxs Teofrastosdan sonra yenidən o əsərlərə nəzm və tərtib verir və əsərlərə nəzm və tərtib verdikdə bəzi əsərlərin adı olduğu da ki var, adı olmayan əsərlərə ad verir. Deməli iki şəxsiyyət hardasa təsirli də əsərlərini tənir. Teofrastos və Rodoslu Andronikos bunlar tarixən, yəni birinci Teofrastosdur, sonradan Rodoslu Andronikos. Aristotelin demək olar əsərlərini tənzimləyiblər. Bu əsərlərin tənzimlənməsində ilk demək olar biz Aristotelin əsərləri içərisində ən əvvəl məntiqə aid olan əsəri görürük. Əlbəttə Aristotel məntiq elminə məntiq olaraq məntiq adını bu elmə məntiq adını verən Aristotel deyil. Aristotel məntiq mövzularını arqanun adı altında yerləşdirir. Yəni orqanun məntiqi indi bizim bildiyimiz, yəni Yunandan gələn Aristotel, çünki ən birinci məntiq elminin təsisçisi Aristotelin adı ilə adına bax Aristotelə görə, yəni Aristoteldir məntiq elmini təsis edən. Və məntiq elmi logik olaraq logika olaraq indi məşhurdur dünyada logika və bu ad stoisistlərdən gəlir. Stoisistlər bu elmə logika adı veriblər. Amma Aristoteldə bu elmin adı orqanun idi. Orqanun yəni orqan, bizim bildiyimiz orqan, üzv, yəni bədən üzvləri, bədən orqanları deyil. Orqanun yəni bədən üzvləri. Aristoteldə bu məntiq, indi bizim bildiyimiz məntiqi məsələləri ehtiva edən elm orqanun deyil, üzv deyildi. Çünki Aristotel hesab edirdi ki, bu elm, məntiq elmi digər elmlərə əsas vasitədir, digər elmlərin vasitəçisi, digər elmlərin üzvü kimi təbii ki, yəni metoddur və üzv olaraq, yəni qələmə verirdi Aristotel. Ona görə orqanun və baxırıq ki, sonradan Francis Bacon tam Aristotelə əks olaraq yeni bir Aristotelin orqanununa əks olaraq yeni bir kitab yaradır. Həmən adla New Organon, yeni orqanun adı ilə Bacon yəni müasir belə deyək, Rənesansda 15-ci əsrdə 14-15-ci əsrdə yeni bir kitabla yazır və Aristotelin orqanununa tənqid olaraq ki, New Organon adı ilə kitab təlif edir və həmçinin 3-cü orqanun adlı da yenə də bir kitab var. O da Bacon-ə cavab olaraq yazılıb Aristotelə uyğun, Aristotelə müvafiq, Aristoteli dəstək qəsdi ilə yazılmış bir kitabdır ki, üçüncü orqan, indi də var elə o kitab, adı da elə budur, üçüncü orqan. Deməli, birinci orqan olur Aristotelin öz kitabı, ikinci Bacon-ə aid Aristotelin tənqidində və üçüncü orqanın Bacon-ın tənqidində yazılıb. Üçüncü orqanın ki, Rus mütəfəkkiri və yazıcısı tərəfindən təqdim olunub Pyotr Dmyanoviç adlı bir mütəfəkkirdən bu kitab yazılır.
ki üçüncü orqanın adıyla. Demək, bunu mən demək istəyirəm ki, birinci əsərləri içərisində, ən birinci tənzimlənən əsərlərin içərisində tənzimlədikdə ən birinci yerdə, mərhələdə dayanan həmən orqanın kitabıdır və yaxud deyək, məntiq məsələləridir. Aristotel məntiq məsələlərini 6 hissədən ibarət bilir. Sonradan əlbəttə İslam fəlsəfəsində 9 hissəyə artırılır, yəni 3 hissədə artırılır. Bu 6 hissə birincisi kateqoriyalardır, ikincisi interpretation-dir, yəni ibarə. Bunları çox-çox xahiş edirəm ki, ciddi Aristoteli bilmək üçün ciddi məsələlərdən biri diqqətə alaq. Düzdür, hər hansısa bir tam tarixi və xronoloji bir məsələlər ola bizim işarə edeyim, amma çox əhəmiyyətlidir ki, Aristoteli bilməkdə zəruri məlumatlardır. Ki, biz əsərləri haqqında məlumatımız olmalıdır ki, sonra təbii ki, nəzəriyyələri haqqında söhbət edəcəyik. Bəs deməli, Aristotelin əsərləri arasında önəmli əsərlərdən biri həmən orqanondur, məntiq bəhsidir. Məntiq bəhsi, Aristoteldə məntiq 6 hissədən ibarətdir. Yəni, 6 hissədən ibarətdir məntiqi bəhslər. Biri kateqoriyalardır, ikincisi ərəblər ibarə tərcümə ediblər, yəni interpretation. Hər hansısa bir şeyin həqiqətini bəlli edən bölmələr. Ərəblər deyirlər isaguci. Isaguci. Və yaxud Aristoteldə ibarə ki, həmən interpretation ingilisində tərcümə olunub. Yəni zati bəhslər, zat haqqında olan, həqiqət haqqında olan bəhslər. Və üçüncü bəhs birinci dərəcəli təhlillərdir, prior analytics və dördüncü, ikinci dərəcəli təhlili bəhslərdir, yəni posterior analytics, beşinci cədəldir, topics və altıncı isə müğalitələrin, sofistikanın tənqidi mövzusudur, sophistical, fallacies mövzusudur. Ki, 6 dana mövzu Aristotelin məntiq elmini təsis edən, məntiq elmini təşkilləndirən məsələlərdir. Ki, sonradan İslam fəlsəfəsində 3 digər mövzu da artırılmaqla bu məntiq elmi indiki vəziyyətə gəlib çıxıb ki, xitabə ritorikadır, şeirdir, daxil olunub. Şeir əlbəttə Aristotel başqa bir traktatdır müstəqil şəkildə. Amma sonradan şeir daxil olunub məntiq elminə və həmçinin üçüncü əgər yadıma düşsə, bəs deməli Börhan ikinci analitikdə yerləşir, yəni ikinci dərəcəli analitikdə yerləşir, həmən posterior analitik birinci dərəcəli cümlələr araşdırılmasıdır və orada qalır müğalitə, cədəl ki, Aristoteldə var, şeirlə xitabə, poetika ilə ritorika, poetika ilə ritorika sonradan artırılıb və həmçinin üçüncü, mən indi 8 olur və 9-cu bir mövzuda səhv eləmirəmsə, hardasa ya giriş məntiqin girişi olaraq. Bəli. Yəni İsaguci mövzusu ki, mən bunu əlbəttə burada qeyd elədim, ibarələr. İbarələrdə ibarələr cümlələrdən ibarətdir. İbarələr cümlələrdən ibarətdir və birinci dərəcəli təhlillər, birinci dərəcəli təhlillər dəlildən ibarətdir. Yəni hər hansısa bir silogiyadan ibarətdir. İkinci dərəcəli börhandan ibarətdir. Bəli, mənim kiçik bir yanlışlıq yarandı. Mən deyirəm üçün
artırılan və sonradan artırılan həmən məntiq elminin girişi və yaxud zatilər haqqında bir şeyin zatisi, bir şeyin həqiqəti və yaxud izhaqucu fəsli sonradan artırılır və bir də axırdan ritorika və poetika hissələri artırılır və cəmdə 9, məntiqin 9 hissəsi var. İndiki, yəni məntiqdə klassik, əlbəttə məntiqdən söhbət gedir, məntiq klassik və riyazi məntiq, indi matematik məntiq də mövcud. Amma klassik məntiq 9 hissədən ibarət ki, 6-sı orijinal olaraq Aristotelin özündəndir. Bəs deməli, mən biraz pərakəndəli yaranmasın, əlbəttə balaca kiçik bir yanlışlıq, orada düzəliş olsun. Deməli, Aristoteldə 6 hissədən ibarət oldu məntiq. Kateqoriyalar, bir kateqoriyalar, cümlələr, ki mən cümlələri səhvən İsaqucu kimi göstərəm. Xeyr, İsaqucu deyil, cümlələr, cümlələrin keyfiyyəti, qisimləri və s. və ilaxır. Kateqoriyalar, cümlələr, birinci dərəcəli təhlillər, ikinci dərəcəli təhlillər və cədəl və sofistikanın tənqidi 6, sonradan 2 dənə ritorika, poetika artırılıb, bir də İsaqucu zatlar haqqında zatilər əvvələ giriş olaraq sonradan artırılıb. 9 hissədən ibarət indi, amma Aristoteldə 6 hissə idi. Neysə. Bu məntiq təbii ki elmi ki sonra tərcümə olunur, yəni İslam dünyasında da tərcümə olunub, digər dillərə də tərcümə olunub. Başqa əsərlərinə gəldikdə Aristotelin məntiqdən sonrakı əsərləri təbiiyyat elminə aid olan əsər, ümumiyyətlə təbiət aləmində mövcud olan bütün məsələlər haqqında, əsaslı təbii ki məsələlər haqqında Aristotel traktatları və yazıları var. Canlılar haqqında olan yazıları tənzimlənib, yəni sonrakı mərhələdə tənzimlənib. Yol getmək haqqında əsəri, hərəkət haqqında, canlıların hərəkəti haqqında, canlıların tarixi haqqında, yaranma və aradan getmə, kon və fəsad haqqında, göy, astronomiya haqqında, göy cisimləri haqqında əsərləri tərtiblənib və həmçinin ruh və nəfs haqqında ayrıca bir dənə traktatdır, ruh haqqında traktatdır, Aristoteldən tənzimlənib sonradan və sonradan fizika elmi, Aristoteldə ayrıca bir dənə elmdir, fizika elmini təbii ki, əsərləri arasında əsas əsərlərdən biridir. Və fizika elmindən sonra metafizika elmi tənzimlənir. Baxın, bu hardasa əsərlərinin tam ümumi, yəni məlumat olaraq yanaşma bundan ibarətdir ki, ən əvvəldə sonradan yəni əsərləri tənzimlədikdə bu silsilə riayət olunub. Yəni bu cür tənzimlənib ki, məntiqdən başlayır da metafizikaya qədər tənzimlənib ki, haradasa qısa olaraq mən göstərdim hansı keyfiyyətdədir. Və əlbəttə metafizikadan da sonra əxlaq elmi. Və əxlaq elmində də bir Nikomaxos əxlaqıdır və bir də qeyd elədim ki, Eodemus. Eodemus əxlaqı. Eodemus bəzən deyirlər Aristotelin öz şagirdiydi. Bu şəxs şagirdinin adıdır. Bəzən elə dostunun adıymış. Ya da ki həm dostuymuş, həm də şagirdiymiş. Yəni öz dostu və şagirdinin adı ilə bu kitabı təlif edir. Ki önəmli əxlaqda çox-çox ciddi kitablardan biridir. Həm Nikomaxos, həm Eodemus. Amma tanınan, dünyada tanınan Nikomaxos əxlaqıdır. Əlbəttə, böyük əxlaqı deyilən bəzən Aristotelə istinad verilir üçüncü növ, yəni əxlaq kitabıdır ki, o əlbəttə şəkli şübhəlidir, istinadı ki, bəziləri deyil Aristoteldən deyil, sadəcə onun adına bağlıdır, amma Aristotelə aid olan qəti şəkildə iki əxlaq kitabıdır ki, həmən Eodemus və Nikomaxos əxlaqıdır. Metafizikaya gəldikdə, dedim ki, fizika elmindən sonra tərtiblənən, tənzimlənən fizika elmindən sonra tənzimlənən Aristotelin yazıları arasında müəyyən bir
yerdə qoyula biləcək elm metafizika elmidir ki, əlbəttə metafizika elmi o elmin adı deyil, sadəcə o yerinə görə onu o cündə tənzimləyiblər. Yeri, yəni çünki fizikadan sonra yerləşdiyinə görə hardasa o adı ona verirlər. Metafizika, yəni Yunan dilində metatafizikadır. Fizika həmən fizika elmidir. Metata, yəni sonra. Fizikadan sonra tərtibləndiyinə görə ona metafizika adı veriblər. Ona görə bu yanlışlıq fəlsəfə tarixində də bəzən belə bir yanlışlıq meydana gəlib ki, elə biliblər metafizika elmi, yəni fizikadan sonra hər hansısa bir aləmin araşdırılmasını öz öhdəsinə götürən elmdir deyənə, yəni qeyri-maddi aləm haqqında danışdığına görədir ki, ona deyirlər, məsələn, fizikadan sonra, yəni fizikadan kənar, yəni. Amma yox, bu yanlış bir tarixdə, böyük ciddi yanlışdır, bəzən hesab ediblər və bu da ərəb dilində bəzən tərcümədən irəli gəlib ki, mavəraət təbiyyə kimi tərcümə ediblər. Halbuki bu mabəədət təbiyyə tərcümə olunmalıdır. Sonradan əlbəttə demək olar öz yerini tutdu tarixdə, xüsusən İslam fəlsəfəsində İbn Sina bu yanlışlığı düzəltdi. İbn Sinadır ki, bu yanlışlığı başa düşdü və düzəltdi ki, əslində Aristotelin metafizika elmi ma qəblət, yəni əslində təbiətdən əsl olaraq təbiətdən qabaqdır, amma yer olaraq təbiətdən sonra tərtibləndiyinə görədir ki, buna metafizika adı verirlər. Yəni yerinin, bu elmin adı yerinin tərtiblənmə yerinə görədir. Nəinki məsələlərinin hər hansısa bir bəhs etdiyi məsələlərin adıdır. Ki, məsələn, fizikada təcrübi maddi məsələlər bəhs olunur, amma burada qeyri-maddi məsələlər bəhs olunduğuna görə fizikadan o tərəfidir, fizikanın fizikadan yuxarı olduğuna görə məsələn, güya ona deyiblər ki, fizikadan sonra yəni yer olaraq, halbuki belə deyil. Metafizika sadəcə, çünki fizikadan sonra təlimlənməlidir, fizikadan sonra öyrənilməlidir, fizikadan sonra tərtibdə yerləşir. Həmən o tərtibinə görədir ki, yenə deyirəm, bu Aristotelin özündən deyil. Bu ad, metafizika adı, digər adlar Aristoteldəndir. Amma metafizika adı Aristotel digər elmləri tərtiblədikdən sonra müxtəlif sahələrdə olan elmi, nə bilim, heyvanlar aləmi haqqında, canlılar haqqında, hərəkət haqqında, nəfs haqqında, məntiqi bəhslər, bunlara hamısına ad verdi. Yəni, bu məsələlərdən başqa, bu məsələlər müəyyən, yəni müəyyən varlıq aləmində, var aləmində olan müəyyən varlıqları bəhs etdikdən sonra bütün varlığa aid olan məsələləri də bəhs etməyə başladı. Amma ona bir ad vermədi. Varlığın özünə aid olan məsələlər haqqında bəhs etdi. Məsələn, vəhdət, kəsrət, potensial, aktual, nə bilim, zehn, real, bu kimi şeylər varlığın öz sifətidir. Buna daha ad vermədi. Bu məsələləri bir toplum olaraq bəhs etdi və ad vermədi. Sonradan Rodoslu Andronikos tənzimlədikdə və Aristotelin əsərlərini tənzimlədikdə bu adsız məsələlərə çatanda, çünki fizikadan sonra yerləşirdi, ona metafizika adı verdi. Yəni, ad verildi ki, hə, çünki adı yox idi, Aristoteldən gələn bir ad yox idi, yəni ona ad verildi ki, hə, bu fizikadan sonraki bəhslər, yəni fizikadan sonraki məsələlər. Amma fizikadan sonraki məsələlər heç də qeyri-fiziki, qeyri-təcrübə məsələlər anlamına gəlməməlidir. O demək deyil ki, orada, məsələn, qeyb aləmi haqqında söhbət olunur, Allah haqqında söhbət olunur və yaxud mövzusu qeybdir, mövzusu Allah. Xeyr, bu belə deyil. Bu elmin heç mövzusu nə Allahdır, nə də qeybdir, nə də qeyri-maddilikdir. Belə deyil. Sadəcə bütün varlığa aid olan məsələlərdir. Yəni, bu elmdə adı olmayan, yəni elmin məsələləri müəyyən varlıq deyil. Varlığın özü və varlığa aid olan məsələlərdir. Ona görə ki, məhz Aristoteldə mövzusunu elə bu qoyub ki, vücud o cəhətdən ki, vücuddur. Ki, bunu metafizikanın bəhslərini qeyd etdikdə mən
diyeceğim. Metafizika kitabı özü 14 kitabdan ibarətdir. Biz indi deyirik, bəzən kitabın fəsilləri, kitabın hissələri, o qədim, yəni Yunanda məsələn kitab, o biz dediyimiz fəsillər elə o kitab kimi deyilirdi. Yəni kitabın özü kitablardan ibarət idi. Yəni həmin fəsillərə kitab deyirlər. Metafizika isə 14 fəsildən indiki dinləcək. Yəni 14 kitabdan o zaman Aristotelin öz dili ilə yaxud o zamanın öz formasına baxsaq, metafizika kitabı 14 kitabdan ibarətdir və 14 kitab da 14 hərfə, hər bir kitab 14 hərflə göstərilib ki, alfadan ta nüyə qədər Yunan hərfləri ki, gələn dəfə biraz bu metafizika kitabının möhtəvası haqqında söhbət edim ki, bu möhtəva nədən ibarətdir və Aristotel burada hansı bəhsləri toplayıb, sonra yavaş-yavaş yenə də Aristotelin fəlsəfi fikirləri və düşüncələri haqqında təbii ki, söhbət edərik. İndi vaxtımız sona çatdığına görə mən söhbətimi burada tamamlayıram. İnşallah gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.